Bismillahirrahmanirrahim. Selamu arzı, edeb ve ihtiram siz aziz Şebeke-i Caniyet Zehra Selamullah Aleyha'nın çölenlerine məxsusən bernameyi bura Kərbəlanın tamaşatçılarına elhamdülillah vel minnən Kərbəlayı Mahalladan Kənari Cevari Hz. Seyyid-i Şehada Aleyhisselam ve Kənari Cevari Hz. Qəmərül Eşire Qəmər-i Munir-i Bəni Haşim Əbülfəzl-i Abbas Aleyhisselam Yetişmişik sizin xidmətlərinizə səfər ayının 2000-ci günü. Ta sizin ürəklərinizi gətirək Kərbəlayı Məhəlləyə və Kərbəlayı Məhəlləni əz təriq Şəbəkə-i Cani əz Zəhra Salamullah əleyhə gətirək sizin evlərinizə və onları ki, feylən müvəffəq olmayıblar gələlər. Ziyarət-i Seyyid-i Şəhədə Aleyhisselamə evlərindən Seyyid-i Şəhədə Aleyhisselam'ı ziyaret eləsinlər və Kərbəlayı Məhəlləni öz evlərindən ziyaret eləsinlər. Yekşənbə günüdür, Kərbəlayı Məhəllədir. O cür ki, təsavirdə əvvəl səhərdən indiyəcən görürsünüz Kərbəla məmluv və zahirdir və Kərbəlayı Məhəllədən zair çox çoxdur və fəqət zairan feylən əraqıdırlar. Əvvəl bənamədə xidmətlərizə ərz edim ki, məşşayı Ərbəyin Seyyid-i Şəhəda aleyhisselam yola düşübdir və gəlirlər Kərbəlayı Məhəlləyə tərəf iki gündür ki, bu məşşayəni canlı surətdə Məcmur-i Salim Hüseyin aleyhisselamdan görürsünüz və baxırsınız. İnşallah ki, siz də düz və bu zahirlər olasınız və özü qatasız zahirani Hazreti Zeynəb-i Kubra salamullah əleyhayə və gələsiz ziyarət-i Kərbəlayı Məhəlləyə. Əvvəli bərnamə salam verək Hazreti Seyyid-i Şəhədə aleyhisselamə və salam verək Hazreti Qəmərül Əşirə, Qəmər-i Munir-i Bəni Haşim, Əbülfəzl-i Abbas, aleyhisselam. Sallallahu aleyk ya Mevla ya Ebu Abdillah. Esselamu aleyke ya ibn Resulullah. Esselamu aleyke ya ibn Emir el-Mu'minin. Esselamu aleyke ya ibn Fatimetul Zehra. Esselamu alel Hüseyin ve ala Ali ibn el-Hüseyin وعلى أولاد الحسين وعلى أصحاب الحسين يا أبا عبد الله ولاري چه رهلرندم آرزوی زیارتلری بار ولاري چه لحظه شماری الیلر تا گللر اربعینزده شرکت الیلر يا أبا عبد الله Anan Hz. Zəhra salamullah əleyhayə xatir. Balan Hz. Rüqəyyə salamullah əleyhayə xatir. Hər tək və təkinə bir ərbəyin ziyarəti ruzi və ehsan ilə. Sallallahu aleyk ya Mevla ya Qəmərül Əşirəm. السلام عليك يا ابن أمير المؤمنين السلام عليك يا ابن أم البنين السلام عليك يا قمر الأشيرة السلام عليك يا قمر منير بني هاشم السلام عليك يا باب الحوائد السلام عليك يا أبا الفضل العباس أغزان Sənə and verirəm anan ümmülbəninin ehtiramı ilə. Onlar ki, xəstədirlər, xəstəxanalardadırlar. Onlar ki, kiriftardırlar, müşkülləri vardır. Anan ümmülbəninə xatir hamısının hacətin bərabürdə bəxeyr elər. Bəli, əzlər, səlam verdik, Hz.
Seyyid-i Şehada aleyhisselam, Hazreti Kemal-i Munir Beni Haşim Ebu'l-Fazl Efas aleyhisselam, Zerih-i Mugaddesi Hazreti Kemal-i Munir Beni Haşim'i gördünüz ve ziyaret ediniz. İnşallah siz de cüz ve o eşhastan olasınız ki yakından Zerih-i Seyyid-i Şehada aleyhisselam'ı, Zerih-i Kemal-i Munir Beni Haşim'i ellerinizi salasız pencerelerine ve hacetlerinizi yakından isteyensiniz. Şebekeyi Caniye Zehra Selamullah Aleyha'nın bernamelerini xidmətlerinizde ərz edeyim. Çoxları telefon edirlər ve o yolları içeriye bilirlər, şebekeni görürler. Onları istiyorlar ve soruşurlar. Bizden çok hoşalıq ki, bu cür merdum canı dilinle istiyorlar Kərbəlayı Məllani görürler. Ben bir seyidə xidmətlerinizde ərz edirəm. Mahvarədən frekansı 12.073 mahvarı yahsettem. İləyə bilərsiniz mahvarı tərqiqinən bərnamələrimizi görəsiniz. Roku TV, Cadu TV, Amazon TV və Apple TV bir bəstərlərdir ki, çişvərhay Urupayda da eləyə bilərsiniz bu bəstərlərdən görəsiniz. Application Məcmur-i Sani İmam Hüseyin əleyhissəlamdan mobillərinizin tərqiqinən görə bilərsiniz və Sayti rəsmi Şəbəkəyi Caniyə Zəhra Salamullah Aleyhadan bərnamələrimizi görə bilərsiniz. Onlar ki, bərnamələrimizi bu bəstərlərdən görənmədilər, eləyə bilərlər YouTube Şəbəkəyi Caniyə Zəhra Salamullah Aleyhadan bərnamələrimizi görələr və Kərbəlayı Məllani ziyarət eləyələr. Əvvəli bərnamə gedək bir miyan bərnaməyi görək, bir fasili görək, halavayı Kərbəlanı görün. Geydak çala xidmət.
Velaziler ziyaret ederdi Zerihe Hazreti Kemal Munir Beni Haşim ve Zerihe Hazreti Seyyid-i Şüerdam Aleyhisselamin. Bu neçə müddətdə ki, bəhs-i Ərbəin idi, minlər telefon, minlər peyam göndəriblər Şəbəkəyi Caniyə Zəhra Salamullah Aleyhanın WhatsApp'da, Telegram'da göndəriblər, minlər telefon eləyiblər, Rəvabit Ümumi Şəbəkəyi Caniyə Zəhra Salamullah Aleyhaya mürid mərzilər soruşurlar ki, mərzilər açıqdılar və ya bağlıdılar. Bugün bu müriddə bir müxtəsər xidmətlərizə ərz eləyəcəm. Hər sənd keçən həftə müfəssəl bu müriddə bərnamələrimiz oldu və icra elədik ki, YouTube şəbəkəsi Caniyə Zəhra Salamullah Lihadəm görəm güləsiniz. Dər mürid mərzilər feylən büyünəcən ki, səfər ayının ikisidir, fəqət kişvərhay Afganistan, Pakistan, Hindistana Əraq viza veribdir və onlar üç kişvər feylən Kərbəlayı Məllayı və Ərbəyini Seyyid-i Şəhədə Aleyhisselamda şirkət eləyəcəklər və bəqiyə kişvərlər də dərhal rəyzəni dilər ki, eləyə bilsinlər, gəlsinlər Kərbəlayı Məllayə. Mən bu telefonları ki, görürəm, deyirlər Rəbabit Ümumidan ki, minlər telefon eləyiblər, minlər peyam göndəriblər. Bu, bahis xoşalıdır mənə və bu tərəfdən söhbətim vardı. O əşxasların ki, bizlərə təmas tuturlar, bizlərdən ki, telefonların qət elədilər, məsulim. Hər şəhərdə, hər şəhərdə ki, otururlar, sükunət elirlər, oranın məsuluna da telefon eləsinlər, oranın məsulunu da namə yazsınlar. Hər kişvərdə ki, otururlar, o kişvərin məsuluna, rəis-i cümhuruna namə yazsınlar, telefon eləsinlər və peycir olsunlar. Onlardan peycir olsunlar, fişar gətsinlər, tam hükumətlər bir-birinin arasında rəyzəni eləsinlər və mərziləri açsınlar Ərbəyinin Seyyid-i Şəhədə Aleyhisselamə. Keçən həftələrdə xidmətlərizə ərz elədim ki, əgər 1000 dana imzam hər mövzuda olur olsun, əgər 1000 dana imzam yollanan sazmanı millələ dəbiri sazmanı millən müəzzəfdir o mozuğa bərrəsi eləsin. 1 milyard şiyə var, 1 milyard muhibbi Seyyid-i Şəhədə aleyhisselam vardı dünyada. 1 milyon imza cəm olsa sazmanı millən müəzzəfdir buna rəsidəci eləyə, yetişə və mərziləri məcbur olarlar açalım. Bu bir bəhs idi ki, bir yol idi ki, xidmətlərizə keçən həftələrdə ərz elədim. Xob, otumaqla, naümid olmaqla fikirləmirin ki, mərzilər açılacaqdır. Naümid olmaqla çağır da aşmadılar. Yox, gələk təlaş eləyək, tamam təlaşımızı eləyək, dəqiqə nəvətdə aşmadılar, onda oturaq. Naməni qari ilə e-mail vurmaqla, imza cəm eləmaqla, ta səyimizi eləyək, Allahdan istəyək, dua eləyək da mərzilər açılsın və illə oturub baxmaqla fikirləmirəm, mərzilər açılar. İkiminci xəbər iki xidmətlərizə ərz edirəm. Vəziri Behdaşt Əraq dövlətə pişnahad edib ki, heç hökumətlərdən, heç dövlətlərdən zair qəbul eləməsin. Bu bir dənə pişnahaddır ki, Vəziri Behdaşt dövlətə eləyibdir. Vəli biz dua edirik ki, inşallah
böylət bu pişnadı qəbul eləməyə və zahirlərin üzünə mərzilərə ata ta onlar da gələlər ziyarəti Ərbəyini Seyyid-i Şəhda əleyhissəlamə və yaxından bu mehr o məhəbbəti, bu vəhdəti yaxından dərc eləyələr. Ərbəyini Seyyid-i Şəhda əleyhissəlam Koreya zəmində bozuqtərin ictimai bəşəriyyətdir. Ərbəyin Seyyid-i Şəhda aleyhisselam milyonlar nəfər müxtəlif nicatlardan, müxtəlif cinslərdən, müxtəlif rənclərdən, müxtəlif dinlərdən gəlirlər Kərbəlayı Məllayə. Ləfz-i Əl-Hüseyn yuvahiduna baqən şahisteyi Ərbəyin Seyyid-i Şəhda aleyhisselamdır ki, Seyyid-i Şəhda aleyhisselam vəhdəti şiələri Kərbəlayı Məllədə görsədir. Milyonlar nəfər gəlir Kərbəlayı Məllədə və qeydir şəhərlərinə. Bu ziyarət Ərbəyin onun zindici şəxsisində və ictimaisində təsir qoyur. Mən bu neçə ili ki, sakinim, Kərbəlayəm, bunu çoxlarından eşitmişəm ki, vəxti ki, gəldim Kərbəlayə və qeyddim öz şəhrimə, əslən, məsir zindəcim təğir tapdım. Bu, Seyyid-i Şəhda aleyhisselamın lütfüdür. Çoxları məriz idilər, mərizədilər. Telefon edirlər ki, acad, dua eləyin, mərzilər açılsın, ta biz gələq Kərbəladəm öz şəfamıza Allah Seyyid-i Şəhda əleyhissəlamla. Yəqinən də bu cürdür, Kərbəlanın toprağı şəfadır. Allah şəfanı qoyubdur Kərbəlam şəhrinin toprağında. Ərbəyin Seyyid-i Şəhda aleyhissəlam Peyğəmbəri ki, sərasər məhəbbət idi. Peyğəmbəri ki, ərzişləri diritdi. 1400 il qabaq Peyğəmbəri rəhmət və şəriyyətə örgətdi. İzzət o kəramət insanını, isarı, xudqüzəştəciliği, məhəbbəti, məvəddəti, əxlaq mədarını, vəhdəti, müvasatı 1400 il bundan qabaq Peyğəmbəri Əkrəm sallallahu aleyhi və aleyh bu ərzişləri diritdi. Ərbəyin Seyyid-i Şəhda aleyhissəlam misdaq bariz bu ərzişlərdir. Ərbəyin Seyyid-i Şəhda aleyhissəlam çəkidi bu ərzişlərdir. Onlar üçün gəliblər Ərbəyin Seyyid-i Şəhda aleyhissəlamə bunların tək bətəkin Ərbəyin Seyyid-i Şəhda aleyhissəlamda görüblər. Məhəbbəti, həmbəstəciliği, məvəddəti, müvasatı Ərbəyin Seyyid-i Şəhda aleyhissəlamda görüblər. Görüblər nə cür mərdum Əraq və bəqiyyə zubar Ərbəyin Seyyid-i Şəhda aleyhissəlam özlərindən getirlər tam o birisi zahirlər aramışda olsunlar. Bu Ərbəyin Seyyid-i Şəhda aleyhissəlam misdaq bariz bu fərmayiş Peyğəmbər Əkrəm sallallahu aleyhi və alədir. Ki məhəbbət o məvəddət indi bəzi yerlərdə görsənmir ki, bəşəriyyət bir-birinə məhəbbət eləyələr, bir-birindən rahat olalar. Bəli, Ərbəyin Seyyid-i Şəhda aleyhissəlam dünyanın hər yerindən cəm elir şiələri, mühibbilərin cəm elir və Kərbəlayı Məllədə
bu mehru muhabbeti göstərir dünya əhlinə. Xüsusən mərdum Əraq üçün bəqiyyə kişvərlər ildə pul qoyarlar kənara ki, şahat bir səfərə gedəcəm, bir şey, bir vəsaili alacağım. Vəli mərdum kişvər Əraq ildə pul qoyarlar kənara ta Ərbəyin Seyyid-i Şühədə aleyhissəlam xidmət eləsinlər zahir Seyyid-i Şühədə aleyhissəlamə. Dünyanın heç yerində yoxdur. Dünyanın heç yerində, heç nöqtəsində bu bənaməni görə bilməsiniz. Ki milyonlar nəfər ildə pul qoysunlar kənara, tam Ərbəyinidə zahirdən pəzirayı eləsinlər, zahirən xidmət eləsinlər. Bu həman məhəbbət Seyyid-i Şəhəda aleyhissəlamdir. Peyğəmbər Əkrəm sallallahu aleyhi və aləh buyurdu, məhəbbəti Seyyid-i Şəhəda aleyhissəlam hərarətdir möminlərin qəlbində ki, qiyam-ı qiyamətəcən hərarət qalacaqdır. İndi görürük, Kərbəlada məxsusən Ərbəyinidə bu cəryanı görürük. Bu hərarət üçün məhəbbət Seyyid-i Şəhədə aleyhissəlam vardır. Bunu görürük ki, nə qədr məhəbbət edirlər, nə qədr mübasat edirlər zahirinə. Nəqəd az xudqüzəşrəci elirlər. Görürsən, tərəf öz evindən çıxıb eşiyə, şayət çüçədə pətu salıbdır, yatırım, tam zahir Seyyid-i Şəhədə aleyhissəlam onun evindən rahat olsun. Tərəf zahir gətirir, yalvarır ki, sən Allah, sən Seyyid-i Şəhədə aleyhissəlam, bir gecə ki, bizim evdə yat cinan, bizim evimiz mütəbərrik olsun. Bu fəqət Ərbəyin Seyyid-i Şəhədə aleyhissəlamda görə biləsiniz. Fəqət Ərbəyin Seyyid-i Şəhədə aleyhissəlamda görə biləsiniz. Ayrı yerdə dünyanın heç nöqtəsində yoxdur və olmayacaqdır. Tərəfi ki, döhdürdü, mühəndisdi. Şəxsiyyətdir, zahir Seyyid-i Şəhədə aleyhissəlamı aparır evinə, itam elir. Bunun libasların, corablarına can yuvur, ütülür, amadə elir və qoyur ixtiyarında ki, bu rahat istirahat eləyibdir. Təmiz libasın cilsin əyninə və rahat cilsin Kərbəlayə sarıyın. Bunu fəqət Kərbəlada görə bilərsiniz. Bunu fəqət Ərbəyin Seyyid-i Şəhədə aleyhissəlamda görə bilərsiniz. Bunu fəqət Əraqda görə bilərsiniz. Dünyanın cənərizə edirəm xidmətisə. Heç nöqtəsində Seyyid-i Şəhədənin Ərbəyinin görə bilməsiniz ki, mərdum bu cür xidmət eləsinlər zahiri Seyyid-i Şəhədə aleyhissəlamı. Fəqət Kərbəlada görə bilərsiniz ki, bu bilirsiniz ki, Kərbəlada şəhri qaz yoxdur. Kullə Əraqda şəhri qaz yoxdur. Fəqət Əraqda görə bilərsiniz ki, tərəf evinin komodun gətirə eşiyə və sındıra, ot yandıra, qəza pişirə və verə zahir Seyyid-i Şəhədəyə. Fəqət Əraqda görə bilərsiniz. Fəqət Ərbəyin Seyyid-i Şəhədədə görə bilərsiniz. Fəqət Əraqda görə bilərsiniz ki, tərəf tazam ərusu damadın otağın amadə eləyə və qapısın kilidin verə zahirin əlinə ki, zahir gedə orada istirahat eləyə və o otaq mütəbərrik ola və bu ərusu damad və xatir bu üçün zahir oranı mütəbərrik eləyibdir, xoşbəxt ola. Fəqət Kərbəlada görə bilərsiniz. Fəqət Seyyid-i Şəhədə aleyhissəlamın mühibbilərində bu işi görə bilərsiniz. Dünyanın heç nöqtəsində yoxdur.
همان سید شهدا علیه السلام دی چه استثنای عالم دی و همان سید شهدا علیه السلام دی چه محبت حرارت دی قلبلرده قیام قیامت زن هم سید شهدا علیه السلام دی. تقریبا بلمیرم نیچه دقیقم وقتمیزدن قالر تا الیا بلاغ مطالبی چه خدمت درزم یتیرجاق یتیرا بلاغ برام کربلانده برام دشت بلانده برا بیر یردی چه سید شهدا علیه السلامون بالالاری بردان اسیر جدیدن برا بیر یردی چه زمانی که کاروان سید شهدا علیه السلام چیدیدیلر 12 بالام حضرت زینب کبرا سلام الله علیها از جدیدی برنامه همیز گتولدیم انشاءالله که هر تش به تجزیم الله ها تابشورم اللهم اجل ولی کل فرد یا علی مدد